Salam əziz dostlar, hər birinizi xoş gördük ekonometrik dərsimizdə. Bugünkü dərsimiz bizim T-test, yəni T-testlə bağlı olacaq, T-student testi ilə bağlı olacaq. Deməli, bizim məcmu təsadüfi dəyişənin rəzi gözləməsinə əsasən hipotezin T-test qiymətləndirilməsidir. Dərsə keçməmişdən qaba hər birinizi kanalımıza abunə olmağa və zıngırıq düyməsini basmağa dəvət edirəm. Bunu da siz yeni gələn videoları tez bir zamanda əldə edəcəksiniz və onlardan xəbərdar olacaqsınız. Kitabımız hər zamanda olduğu kimi Introduction to Econometrics kitabıdır, 5th edition. Bu Christopher Dougherty'nin kitabıdır. Bu kitabdan keçəcəyik biz və bu kitabdan öyrənəcəyik. Deməli, keçən dərslərimizdə biz öyrənmişdik ki, yəni hipotez, yəni hipotez qiyməti ilə yəni bizim ki hansı ki bizim sıfır hipotezimiz vardı, biz qiymətləndiririk nəyi? Məcmu təsadüfi dəyişən riyazi gözləməsinin qiyməti ilə bizim seçdiyimiz o seçmə təsadüfi dəyişən arasındakı o fərqi, yəni biz öyrənirdik. Biz nəyin vasitəsini ölçürdük? Z-test vasitəsini ölçürdük. Yəni biz x-dən çıxırdıq məcmu təsadüfi dəyişən, yəni bizim sample seçmə təsadüfi dəyişənin riyazi gözləməsindən məcmu təsadüfi dəyişənin riyazi gözləməsindən çıxıb onun standart kənarlaşmasına bölürdük. Əlbəttə ki bizim burada şərtimiz vardı. Məcmu təsadüfi dəyişənin biz riyazi gözləməsini bilməliyik, həmçinin onun standart kənarlaşmasını bilməliyik. Bu halda biz 5%li significance level, 5% əhəmiyyətlilik dərəcəsini test etməklə biz H0, yəni 0 hipotezini bizim götürdüyümüz seçmə riyazi təsadüfi dəyişənin seçmə təsadüfi dəyişənin riyazi gözləməsinin məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə bərabər olmasını götürürdük və alternativ olaraq götürmürdük. Bu hansı ərazidə paylanırdı? Bu 5%li deməli significant level-da, yəni əhəmiyyətlilik dərəcəsi testində harda olurdu? Deməli, orta kəmiyyətdən riyazi gözləmənin, bizim riyazi gözləmədən, yəni test etdiyimiz riyazi gözləmədən məcmunun riyazi gözləməsindən 1.96 vurulsun standard deviation, standart kənarlaşma qədər sağda və solda bu ərazidə paylanırdı. Bu bizim sıfır hipotezimizdir. Əgər ondan qırağda qalan rəqəmlər var idisə, yəni ondan onu aşan rəqəmlər var idisə, yəni əgər bizim Z testimizin qiyməti standart kənarlaşma üstdən riyazi gözləmə üstünə gəlsə, standart kənarlaşma vurulsun 1.96 və çıxılsın 1.96 vurulsun standart kənarlaşmadan kənarda qalırdısa, bu bizim nə idi? Alternativ hipotezimizdir. Alternativ hipotezə biz sıfır hipotezi reject edirdik. Deməli, həmişə bu bizə belə olmur. Yəni bizim hər hansı bir seçmə təsadüfi dəyişəni qiymətləndirmək üçün həmişə bizim əlimizdə məcmunun standart kənarlaşmasına bağlı məlumat olmur və ya onun riyazi gözləməsi ilə bağlı məlumat olmur. Biz bunu başqa formada dəyərləndirməliyik. O hansı formada dəyərləndirməliyik? Ki, məsələn, sizin əlinizdə müəyyən bir seçmə təsadüfi dəyişən var, bir neçə var. Siz o bir neçə seçmə təsadüfi dəyişəni nə edirsiniz? Riyazi gözləməsini tapırsınız, onun gözləmələrini tapırsınız və onun sonra standart errorunu tapırsınız. Standart error necə tapılır? Deməli, ümumi, yəni bütün riyazi gözləmələri siz x1, x2, xn riyazi gözləmələri üst-üstə gəlirsiniz və onu nəyə bölürsünüz? Bu seçmənin sayı ilə bölürsünüz və standart errorunu tapırsınız. Deyək ki, məsələn, sizin bir paylanma varsa, burada sizin riyazi gözləmələr varsa, biri bura düşür. Deyək ki, məsələn, bizim true əsas riyazi gözləməmiz, hansı ki, seçmədə dəyərləndirilmiş riyazi gözləmə, deyək ki, məsələn, bura düşür, düzdürmü? Əgər siz bir qiymət götürsəniz, bir qiymət götürsəniz, bunu hesablasınız, bu birinci x orta olacaq sizin seçmə üçün. Biri düşəcək bura x orta, sonra biri bu ikincisi, biri düşəcək bura x orta. Əlbəttə ki, bunların hamısının ortaların hesablı ortasını tapanda bu daha da yaxınlaşacaq nəyə? Bizim əsas o məcmunun riyazi gözləməsinə yaxınlaşacaq. Ona görə də standart erroru götürürük. Əgər biz müəyyən bir məcmu təsadüfi dəyişənin standart kənarlaşmasını əgər biz bilmiriksə.
Deməli, biz əgər biz t testi hesablayırıqsa, t critical value-ni hesablayırıqsa, t critical value əgər t table-dan kiçikdirsə və həmçində burada mənfi t critic-dən t hesabladığımız t critical value-dan, yəni t table value-dan böyükdürsə, həmçinin burada mənfi t critical value-dan kiçikdirsə, onda biz nə edirik? Biz öz significant level'da əhəmiyyətli səviyyəsində 5% əhəmiyyətli səviyyəsində biz onu null hipotezi biz reject edirik. Bu cədvəldə bizim sıfır riyazi gözləməsi və bir variansı 1 olan deməli belə bir paylanmamız var. Bizim normal paylanmamız var. Burada normal paylanma gördüyünüz kimi, yəni müəyyən bir simmetrik olaraq paylanıb. Çünki normal paylanma simmetrik olaraq paylanıb. Bir məsələni də qeyd etmək istəyirəm ki, T-testdə biz nə vaxt müraciət edirik? Əgər bizim sample-ımız, yəni sample-ımız sample size-ımız, yəni bizim seçmənin qabariti əgər 30-dan çoxdursa, 30-dan çoxdursa, onun paylanması gəlir riyazi gözləməyə, deməli məcmunun riyazi gözləməsinə yaxın olur. Yəni normal paylanmaya yaxınlaşır. Əgər 30-dan kiçikdirsə, 30-dan sayı 30-dan kiçikdirsə, onda nə edirik biz? Biz orada artıq T statistika müraciət edirik. Çünki burada T statistikada deməli 0 hipotezi və 1 hipotezi qiymətləndirməklə daha böyük deməli Z ilə Z testinə qiymətlənmə arasında fərq vardır. İndi biz bu fərqi araşdıracağıq. Ümumiyyətlə lap əvvəldən də mən qeyd etmişdim ki, ekonometrika ilə data science, data elmi arasında bir fərq vardır. Ekonometrika ilə data elmi arasındakı fərq ona ibarət ki, ekonometrika daha kiçik ölçülü data üstündə daha başqa müxtəlif testlər vasitəsilə keyfiyyət analizləri edir. Bu testlər, yəni müxtəlifdir. Z test var, normal distribution, yəni normal paylanmanın testi, Z testi var, T test var, F test var, chi squared test var və müxtəlif başqa testlər var. Yəni onların adlarının getdikcə ekonometrik kursunda rast gələcəksiniz. Amma biz burada hal-hazırda danışdığımız isə T testi. Deməli, buradan da gördüyünüz kimi bizim yadınızdadırsa hesablamaq üçün belə bir degree of freedom, yəni azadlıq dərəcəsi, yəni belə bir şey götürürdük. Biz population-da əgər varians hesablayırdıqsa, variansı necə hesablayırdıq? Biz götürürdük ümumi bütün deməli x-ləri çıxırdı x ortadan, onların kvadratı yüksəldib bölürdük n-ə. Amma şey üçün, sample üçün isə biz varians hesablayarkən bunun artıq fərqli formada hesablayırdıq. X çıxılsın x orta kvadratı bölünsün n çıxılsın 1. N çıxılsın 1 nə deməkdir? Burada degree of freedom deyilir. Degree of freedom nə deməkdir? Yəni burada yəni biz yadınızda isə mən əvvəlki dərslərimizdə də qeyd etmişdim ki, biz variansı necə etməliyik ki, variansın qiymətini biraz qaldırmaq? Çünki biz birinci bu hesabladığımız qaydaya uyğun olaraq hesablasaq variansı, əlbəttə ki, bu variansın qiyməti daha kiçik olacaq. Amma biz bir neçə sample üçün variansı hesablasaq və onun yəni gözləm sayını n-1-ə, yəni birini daha az alsa, bir az qədər daxil etsə, yəni birinə sayından birini çıxsa və ona bölsək, əlbəttə bizim variant sayı çox olacaq. Bu nə mənasına gəlir? Deyək ki, məsələn, population-da deyək ki, məsələn, population-da müəyyən bir rəqəmlər var. 1, 2, 3, 4, 5 məsələn, düzdürmü? 5. Bunların riyazi gözləməsi nəyə bərabərdir? Hamısını cəmləyirik biz, yəni hamısını cəmləyirik. Buradan üst-üstə gəlirik, bölürük nəyə? Onların sayına n. N-nə də 5-dir. Buradakı bizim halda nə qədər olacaq? Bizim halda 3-ə bərabər olacaq. Niyə bu, biz bütün rəqəmləri görüb n-ə bölürük? Niyə n-1-ə bölmürük, yəni sample size kimi? Çünki burada population-də hər bir rəqəm önəmlidir. Hər bir rəqəmin özünün informativ xüsusiyyəti var. Əgər mən bu 2-ni yerinə götürsəm, burada məsələn 7 yazsam, nə baş verəcək? Artıq burada bir 5 də əlavə olacaq, 20 olacaq, 25-ə böləndə artıq 3 olmayacaq, olacaq 4. Yəni, görürsünüz, birbaşa, yəni bir rəqəmin orada dəyişməyəsi nəyəsə təsir etdi. Amma sample size, yəni sample seçmə təsadüfi dəyişən, məcmu təsadüfi dəyişən kimi deyil. Orada siz götürdüyünüz rəqəmlərin sayı məcmudan daha azdır. Ona görə siz də burada qiymətləndirmə apararkən istər-istəməz ona müəyyən bir degree of freedom verirsiniz. N-1, N-2, N-3 və s. İndi o da yəni, sizdəki variable-ların sayını azdır. Xüsusən bu simple linear regression-da multiple linear regression-da qarşınıza çıxacaq görəcəksiniz. Mən orada sizə izah edəcəm.
çalışacağım, həm F testdə. Demək burada T10 degree of freedom-la deyək ki, məsələn siz bir seçmə götürmüşsünüz. Bu seçmənin sayı 11 ədəddir. Siz bu 11 ədəd üçün T-test hesablayırsınızsa, necə hesablayırsınız? 10 üçün, yəni bunun deməli necə hesablayacaqsınız? T bərabərdir, nə edəcəksiniz? X çıxılsın, mu x, düzdürmü? Bölünsün nəyə? Standart error-a. Standart error. Bu standart error, yəni nə üçün necə hesablanacaq? Standart error-u siz necə hesablayacaqsınız? Hər biri üst üstə gəlib n-1-ə böləcək. Bir var n-ə bölərsiniz, bir də n-1-ə böləcəksiniz. Yəni məsələn siz bütün təsadüfi dəyişənlərin variansları hesablayırsınız və n-1-ə bölürsünüz. Degree of freedom bir azalma, yəni bir azalmanı göstərir burada. Burada da göründüyü kimi ümumiyyətlə ədəbiyyatlarda da bunu belə deyirlər. T statistikada degree of freedom daha çoxdursa, yəni 10, 15, 20, 30, 40, yəni daha çoxdursa bu seçmənin paylanması normala yaxın olur. Niyə normala yaxın olur? İndi qarşıdakı slaydda da görəcəyik. Siz fikir versəniz burada, əlbəttə ki, bu qara rəngdə verilən bu xətt normal paylanmanı verir. Qırmızı rəngdə verilən bu xətt isə, bu deməli, əyri isə bizə T paylanmanı verir. Bir-birinə çox yaxın olsa da T paylanma ilə normal paylanma arasında müəyyən bir fərq vardır. Əgər siz burada müəyyən bir 2.5%-dir, yəni 2.5%-dir, 5% significant level götürsəniz, bura düşən hissə, əlbəttə ki, bura düşən hissədən daha azdır. Deyək ki, məsələn, siz bu hissəni götürürsünüzsə, gəlin mən bunu bir fərqli rənglə işarə eləyim. Deyək ki, məsələn, belə deyək də, bu hissəni götürürsünüzsə, bu hissəyə düşən hissə, Bununla bərabər, bu hissəyə düşən hissə daha çox olur. Bu hissəyə düşən hissə daha böyük olur. Deməli, sizin nə baş verir burada? Sizin, əgər siz null hypothesis-i, yəni sıfır hipotezi reject etmək istəyirsinizsə, bu reject pointi sizə daha da, biraz da qarşıya atmaq lazım. 2.5%-i, deməli, yəni 5% significant level-ı daha da böyük standart deviation, yəni standart sapma səviyyəsini atmalısınız. Ki, məsələn, siz burada götürürsünüzsə 1.96, bunun üçün daha böyük götürməz. Əgər 2.5%-dir, yəni sağdan və soldan 2.5% significant level hesablayırsınızsa. Lakin, əgər sizin seçmə sayınızda ki, məsələn, bayaqki də 11 götürmüşdünüzsə, birincidə, ikincidə əgər 6 götürürsünüzsə, burada 11 ədəddir, burada 6 ədəddirsə, deməli, sizin degree of freedom olacaq 5. 5-də görürsünüz, yəni daha da, yəni, varians daha da aşağı düşür və həmçinin də paylanma daha da geniş ərazilərə aid edir. Yəni, sizin 5% significant level-da daha, yəni, yayılma daha çox olur və burada significant level reject point daha da yəni daralır və azalır. Gördüyünüz kimi də yəni degree of freedom azaldıqca görürsünüz burada mavi xətti verən həm varians azalır, yəni sapma çoxalır. Həmçində bunun deməli T 5 dərəcə 5 degree of freedom-da daha da onun elə bil ki bu ətrafa səpələnmə quyruğu, yəni bu tail daha da uzanır və sizin o 5%-li yəni götürməyiniz, yəni 5% significant level götürməyiniz yeri point olaraq daha da dəyişilir. Deyək ki, məsələn, amma buradakı halımızda, əgər bəsəm, biz görürsünüz, fərqlər burada nəzərə çarpır. Normal 10 dərəcə, 10 degree of freedom və 5 degree of freedom-da nə baş verir? Gəlin baxaq. Deyək ki, məsələn, siz götürmüşsünüz, məsələn, normal distribution-da siz deməli, 5%-li, yəni 5% significant level götürürsünüzsə, burada artıq siz bu 2.5% düşən ərazi hansı hissəyə düşür? Əlbəttə ki, sizin riyazi gözləmənizin üstünə müəyyən bir 1.96 vurulsun, yəni 95%-i burada belə götür. 1.96 vurulsun, standart deviation qədər gəlirsiz üstünə və onun həddini aşan hissə sizə nədir? Rejected point olur. Yəni sizin normal distribution-un daha doğrusu normal bir şey yox. Sizin null hypothesis yoxdur mu? Sıfır hipotezinizi elə bir ki, reject edir, yəni imtina edən pointa düşür. Amma digər 10 dərəcə degree of freedom olanda, 10 dərəcə yəni
ona deyirlər azadlıq səviyyəsi deyirlər. Degree of freedom belə deyilir. Azərbaycan dilində mən dəqiq mənasını bilmirəm. İngiliscə öyrənsəniz daha yaxşıdır. Çünki ədəbiyyatlardan oxuyacaqsınız, onu biləcəksiniz. Burada nə olacaq? Artıq siz o 5%-li significant level-a düşmək üçün nə etməlisiniz? Riyazi gözləmənin üzərinə və üstünə gəlib və çıxacaqsınız. 2,33 vurulsun. 2,33 vursa standard deviation qədər sağa və sola çəkilməlisiniz ki, o əraziləri əhatə etsin. Çünki burada sizin götürdüyünüz sample size daha azdır, məsələn 30-dan daha az olan rəqəmlərdir. Ona görə sizdə məsələn 11, buradakı 6-dır. Getdikcə o birisində isə daha böyük bir şey götürməlisi. 2,57 vurulsun standart deviation qədər. Hər halda siz əgər 5%-li confidence interval, daha doğrusu 5%-li significant level götürürsünüz. Deməli, belə bir cədvəl vardır, T-Distribution Critical Value cədvəli vardır. Siz orada hesablayarkən, deyək ki, məsələn, hər hansı bir rəqəm, indi bir misal üzərində biz bunu hesablayacağıq, hər hansı bir rəqəm götürürsünüzsə, hər hansı bir sizdə qiymətlənmə varsa, siz də onun üçün riyazi gözləmə var, standart error var, müəyyən bir sample-lar götürmüşsün, onlar üçün standart error hesablanmışsınız, əlbəttə ki, bu variansların ortasıdır. Və orada sizə yəni, müxtəlif bir nələr verir, degree of freedom, yəni degree of freedom two-side test, yəni biz two-side test nə deməkdir, one side test nə verir, onları deyəcəm indi, bir növbəti dərslərimizə deyəcəm. Hələ ki, two side testdən gəlir burada söhbət, yəni mu bizim seçmə təsadüfi dəyişəni riyazi gözləməsi, məcmu təsadüfi dəyişəni riyazi gözləməsinə bərabərdir və ya bərabər deyil. Bərabərdirsə, bu əraziyə 95% əraziyə düşür, bərabər deyilsə o 5% əraziyə düşür. Deyək ki, məsələn, biz 5%-i götürmüşüksə, hər iki tərəf kitabında 5% götürür, əlbəttə ki. 5%-i test üçün götürürsə və bizim degree of freedom, məsələn, 5-dirsə, bizim point hara düşəcək? 2,57. 2,57 bizim t-test hesablasa və bizim t-test, bizim table-dan, yəni, böyükdürsə, 2,57-dən böyükdürsə, demək nə olacaq? Biz o sıfır hipotezi reject edirik biz, hansı sıfır hipotezi vermişiksə də. Yox, əgər kiçik olarsa bunda, deməli o hipotezi qəbul edirik biz. Baxın, burada həmin o 5% cədvəli göstərdik. Məsələn, sizin 20 dənə şey götürmüşsünüz, yəni 20 müşahidə götürmüşsünüz müəyyən seçmə üzrə və siz orada 19 nə olur sizdə? Degree of freedom olur. N çıxılsın 1. Degree of freedom olur. 19 üçün nə olacaq? 2,93. Sizin əgər T qiymətiniz, T critical value-dan bundan böyükdürsə və ya bunun mənfisindən kiçikdirsə, deməli sizə nə olacaq? Avtomatik. Mənfisindən kiçikdirsə, özündən böyükdürsə avtomatik nə olacaq? Sizdə orada həmin hissə düşəcək rejected point-a. Yəni, sizin sıfır hipoteziniz düşəcək rejected point-a. Yəni, imtina edilən point-a. Sonra, biz, belki, əgər bizim gözlənmimiz, yəni, ümumiyyətlə, baxın, görürsünüz, burada hesablanır. N20-də olanda DF, yəni, degree of freedom 19-da, 19 üçün qiymət budur. Amma əgər bizim, belki, seçməmizdə, yəni seçmə təsadüfi dəyişəndə oradakı gözləmlərin, oradakı təsadüfi dəyişənlərin hər bir müşahidənin sayı 600-dən çoxdursa, bu üçün avtomatik, yəni T-distribution hesablamağa ehtiyac yoxdur, T-paylanmağa hesablamağa ehtiyac yoxdur. Çünki o özü də gəlib yaxınlaşacaq nəyə? Z-distribution-ə, yəni normal paylanmağa yaxınlaşacaq. Yəni degree of freedom çoxaldıqca, 600-ü aşdıqca, görürsünüz burada sonsuzluq işarəsi var. 600-ü aşdıqca, 601, 602 və s. olduqca, məsələn bir seçmə götürmüşük, 605 nəfər adam arasında biz orta boy hesablaşırıqsa, bunun üçün artıq T-distribution hesablamağa ehtiyac yoxdur. Artıq burada neyin edir? Biz götürürük Z paylanmanı götürür və bu Z paylanmanı uyğunları hesablayırıq. Və görürsünüz ki, həmin o, bayaq indi mən sizə göstərim, burada görürsünüz 1,96-ya bərabər oldu. Gəldi çıxdı həmin 1,96 dediyimiz rəqəmə. Çünki niyə? Çünki T paylanma burada gördüyünüz kimi, yuxarı slaytları verim, görürsünüz T paylanma çoxaldıqca, yəni daha doğrusu degree of freedom çoxaldıqca, getdikcə yuxarıya yaxınlaşır, getdikcə yuxarı istiqamətə doğru gedir və həmçində bu istiqamət də gəlir, yəni quyruq hissəsi bunun daha da azalır, daha da qısalır və normal paylanmaya yaxınlaşır. Deməli, burada gördüyünüz kimi, əgər bizə məlumdursa, standart deviation məlumdursa, həmçində mu məlumdursa, biz bunu nə üçün, necə hesablayırıq? Z test nə hesablayırıq və burada onun qiymətlərini tapırıq. Amma əgər bizə məlum deyirsə, standart error varsa, biz o standart error əsasında x-i tapırıq, daha doğrusu t-ni tapırıq. Yenə də, əgər t-nin degree of freedom 600-dən yuxarıdırsa, əgər bizim gözləmimizin sayı 600-dən yuxarıdırsa, yenə də o t-testi hesablasaq belə, yenə də gəlib nəyə çıxacaq? Z testinə çıxacaq. Fərq etməz burada. Məsələn, biz
Bayaq hesabda edirik 5% üçün. Məsələn, deyir ki, 1% üçün hesablasa nə olacaq? Əlbəttə ki, degree of freedom, yəni 19 götürürüksə burada, yəni bizim rəqəmimiz, T hesabladığımız rəqəm, T calculated rəqəm, nə olmalı? T critical value-dən, yəni T kritik qiymətlə, yəni table qiymətlə böyükdürsə, yenə də biz orada, yəni o hypothesis yoxdurmu? Hipotezi onu biz reject edirik. Burada görürsünüz hesablanıb T böyükdür 2.861-dən böyük və həmçində T kiçikdir mənfi 2.861-dən kiçik yəni rəqəm 1%-li test üçün. Gəlin belə bir misal üzərində bunu mən sizə göstərəm. Deyək ki, məsələn belə bir bizim testimiz var. Bizim testimiz nədən ibarətdir? Satış vergisinin ləğvinin əhalinin ev təsərrüfatlarında xərclərinin artımına nə qədər təsir edir? Yəni, təsiri var mı, yoxsa yox mu? Birinci, götürürük sıfır hipotezi. Sıfır hipotezi odur ki, bizim o ümumiyyətlə riyazi gözləmə, effekt, yəni deməli, verginin azalması, yəni verginin ləğv olunması bizim ev təsərrüfatlarında xərclərə təsiri sıfıra bərabər yoxdur. Alternativ hipotez nə deməkdir? Xeyr, onun təsiri vardır, yəni sıfıra bərabərdir. Bu üçün müəyyən bir rəqəm götürmüşük. Biz 20 dənə ev götürmüşük. Bu 20 ev üçün müəyyən bir qiymət hesablamışıq. Onların ortalama xərcləri 160 dollar olub, yəni artıb 160 dollar. Həmçində bu artımın standart erroru, yəni 1-20 ev götürməmişik. Yəni 10 dənə 20-20 ev götürmüşük. Hər bir ev üçün, evlər üçün 20-20 hesablayıb bunların varianslarını tapmışıq və o variansların ortalamasını tapmışıq. Əlbəttə ki, bu standart errordur. Standart error 60-dır. Sadə bir hesablama qaydası ilə test statistiki tapırıq burada. X bizim ortalama 160, çıxılsın 0. 0 nədir? Bizim yəni o hansı ki deyirik ki, 0 nədir? Bizim riyazi gözləmələrimiz, deməli, vergilərin ləğv olunması ev təsərrüfatlarına heç bir təsir etmir. Onun xərclərinə heç bir təsiri yoxdur. Bir isə alternativ isə təsiri vardır. Burada yenə də biz müəyyən significant level götürürük əlbəttə ki və t-testi hesablayırıq. 160 çıxılsın 0 bölüsün 60 elə nə qədər verir bizə? 2.67. Baxıb bunu yoxlayırıq biz critical value ilə. Burada bizim sample size-imiz 20 olduğu üçün əlbəttə ki degree of freedom 19 olacaq. Degree of freedom 19 olanda onun critical value nə idi? 2.9. 2.86 nə nədir? 1%-dədir. Onda belə çıxır ki, biz 5%-li significant level-da nə edirik? Sıfır hipotezi reject etmirik. Edə də bilmirik. Çünki bu 2.100, daha sonra 5%-li deməli, significant value-da, əlbəttə ki, bizim 2.167 böyükdür 2.9-dan. Ona görə biz nə edirik? Burada reject edirik. Yəni, deyirik ki, xeyir, əlbəttə ki, bu vergilərin ləğv olunması ev təsərrüfatının xərclərinə təsir edir. Amma 1%-li significant level-da nə olur? Bizdə artıq burada başqa məsələ çıxır ortaya. 2.86-dan, 2.67, 2.86-dan böyük deyil. Burada artıq biz nə edirik? Reject edə bilmirik. Yəni, reject edə bilmirik. Çünki artıq 1%-li level-də burada həmin o 99%-li əraziyə düşür. Yəni, o sıfır hipotez ərazisində düşdüyü üçün biz reject etmirik. Deyirik ki, xeyir, deməli, vergilərin ləğv olunması, bu satış vergilərinin ləğv olunması nəyə təsiri yoxdur? Ev təsərrüfatlarında xərclərə heç bir təsiri yoxdur. Yenə də burada özü də gördüyünüz kimi qərar verən tərəf var. Tətbiqi riyaziyyatda bu şərtdir. Qərar verən tərəf var. Və qərar verən tərəfin müəyyən bir significant level, yəni özünün arxalandığı bir yəni bir qərar verəndə bir tulu olmalıdır. Bir aləti olmalıdır ki, mən bunu arxalanırım. Mən 1%-lə nəzərət tuturam ki, belə olsun. Yox 5%-lə olsun, ya 10%-lə olsun. Yenə də onun qərar verməsinə asılıdır. Əlbəttə ki, onun verdiyi qərarın da əhəmiyyətindən asılıdır. Deyək ki, məsələn, çox əhali üçün bu nəzərə tutulubsa, məsələn, böyük bir əhali kütləsi üçün nəzərə tutulubsa və mən, məsələn, menedjer olsam, mən də ki, 1%-i götürəcəm. Nəyə ki, 1%-i, 0.1%-ni götürəcəm. Çünki mənim üçün çox vacibdir ki, bilin bunun təsiri nə qədərdir və hansı əhali kütləsinə vacibdir bu. Bəlkə ki, məsələn, kiçik bir ərazi üçün nəzərə tutulubsa, bir rayon üçün, bir qəsəbə üçün, əlbəttə ki, significant level, hansı ki, əhəmiyyətli səviyyəsini daha böyük rəqəmlər götürmək olar. Belə, əziz dostlar, bir videonun da sonuna gəldik. İzlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Yeni videolarımızı gözləyin. Sağ olun.